Dale, dale, dale. Dale, dale. Outra, não deixa. Não, pode só. Siz de ayakta olmasa, efeyle durun ki, ben de olmayın da. Müşahede. İyi bir sözü olma. Ben de içime ses veririz, oynuyor ses. Soğusu soğuşa durun. Soğusu soğuşa durun. Nezara almış. Müşahidətin boynuzu olur ki. Yaxında da görür, kabinanı da görür, kutunu da görür. Sən tutursan qabarı, indi kutunu görür. Əli bəy, bilmək olar ki, məsəlsiz. Mənim səs verməm məncə sirli deyil. Mən Milli Şuranın rəhbərliyində olan bir şəxsəm, Milli Şuranın prezidentliyə vahid namizədi Cəmil Həsənliyə səs verirəm, xeyirli uğurlu olsun. Amma deyəsən, orada maraqlı hadisə baş verir, mənim həyat yoldaşımın adı ziyada yoxdur. Çox yüksək faiz. Bütün keçirilən online formuların hamısı yüksək faizlə Cəmil Həsənliyin qələbəsini bəlkə uşaqlar. Üzr istəyirəm, mən söz yola salıb. Bəlkə orada yer var da, orada sən... Yanları yoxdur. Və buradakı o seçici fəallığının da səmimi olduğunu güman eləmirəm. Çünki mən burada qorxuluqda yaşayıram. Mətbuatdan məlum idi ki, mən neçə də gələcəm bura. Jurnalistlər saat neçə də gələcək. Onun üçün yaradılmış mənə ilə gəldi ki, seçici fəallığıdır bu. Amma bütövlükdə hələ hər şey qarşıdadır. Mən istəmirəm ki, səhər tezdəndən seçici saxtakarlığı haqqında verilən məlumatlar insanlarımızı ruhdan salsın. Hamı seçkiyə gəlməlidir. Biz seçimimizi eləyək. Biz seçimimizi eləyəndən sonra, saxtakarlıq haqqında da bütün məlumatlar toplandıqdan sonra biz yenə də situasiya uyğun olaraq prezidentliyə namizədimiz Cəmil Həsənlinin çağırışlarına uyğun olaraq növbəti addımlarımızı atacağıq. Amma indi əsas məsələ hamılıqla seçkidə gəlib iştirak etmək, vətəndaşlıq borcundan çıxmaq və səs verməkdir. Ona görə də hələ də səs verməyə gəlməmiş vətəndaşlarımızı səs verməyə çağırıram. Səs vermədə şəxsən iştirak eləməmiş hər bir şəxsin bülletenindən onun iradəsinə zidd formada istifadə olmalıdır. Sağ olun. Biz 120 saatlik seçim məntəqəsində